Ben Yenili çok severim. Çünkü Yenildə Bakı her yeri güzel olur ve her yer bəzənir. Yenilə bağlı yan bəzədilməsi hər il həqiqətən həddindən artıq daha deyim, dəyişikliklər olur. Hər il daha möhtəşəm bəzədilir şəhərimiz. Xalqımız 3-cü ildir ki, yeni ili qalib xalq kimi qarşılamağa hazırlaşır. Paytaxtda 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəliyi günü və yeni il münasibəti ilə xüsusi hazırlıq və tərtibat işləri həyata keçirilir. Şəhərimizdə çox gözəl yeni il keçiriləcək və şəhərimizdə indidən də başlanıb. Fərəhlənirik, ürəyimiz daha da böyüyür, genişlənir. Yeni ildə mən hər bir ailəyə, hər bir evə belə məhəbbət arzulayıram. Neftçilər prospekti, Yusif Səfərov və Niyazi küçələri ilə yanaşı, bu il İstiqlaliyyət küçəsi və Azərbaycan prospekti də bayram libasına bürünüb sanki. Həmçinin rayon icra hakimiyyətlərinə də tövsiyə edilmişdir ki, bayramla bağlı nümunəvi küçə hazırlansın və ümumilikdə bugün deyə bilərik ki, şəhərimizdə əksər parklar və meydanlarda yeni il şam ağacları qurulur və hazırlıq işləri davam etdirilir. Xüsusi və fərqli tərtibatda 20 metr hündürlüyündə yeni il şam ağacı kompleksi yaradılıb. Bundan başqa paytaxtın bir sıra ərazilərində yeni il yarmarkaları təşkil edilib. Metro stansiyaların çıxışında qurulan yarmarka çadırları dekabrın sonuna kimi fəaliyyət göstərəcək. Fidan Hüseynova, Elvin Qəhrəmanov, Mətin Paşayev, Səbinə Bayramova, Mədəniyyət Xəbərləri.